Test vermək adı ilə qonşusunu xəstəxanaya çağırıb evini soydu. Türkiyənin Denizli şəhərində qonşusunun evində kas solduğunu öyrənən 24 yaşlı Fatih T ona qarşı fırıldaqçılıq edib. Xəbər Qlobalın məlumatına görə, həmin şəxs səhiyyə iqtisadi ilə qonşusu Mustafa Neyə zəng edərək onun varvadının təcili koronavirus testindən keçmələri üçün xəstəxanaya gəlmələrini deyib. Onlar xəstəxanaya getmək üçün evdən çıxanda Fatih T. üç nəfərlə əl bir olaraq onun evinə girib və içində 150 min lirə olan kassanı aparıblar. Koronavirus testi neqativ çıxdıqdan sonra evinə qayıdan Mustafa N. kassanın aparıldığını görəndə polisa xəbər verib. Nəzarət kameraları əsasən cinayəti törədənlər tapılaraq saxlanılıb.